2023-cü ilin astanasındayıq. Yeni ili qarşılamaq üçün artıq planlar cızılır. Bölgələrə qar yağdığını nəzərə alsaq, paytaxt sakinlərinin əksəriyyəti rayonlara üz tutmaq istəyir. Lakin bu, o qədər də asan deyil. Şaxta baba demiş, qarlı dağlar aşmaq, çox yerlər dolaşmaq üçün xeyli vəsait də lazımdır. Rayonlara getməyəcəm, burada qeyd eləyəcəm. Çünki yəni sözsüz ki, mən ora gedəndə tək getməyəcəm. Yəni özümlə götürməliyəm ailə üzvlərindən kimisə. Və orada olan qiymətlər, yəni artıq 1000 manatı keçəcəyinə görə bu da mənim büdcəmə uyğun deyil. Ona görə yəni elə burada qeyd eləyəcəm. Azərbaycanda olan otellərin qiyməti daha bahadır, nəinki xaricə. Məsələn, Türkiyəyə, Gürcüstana getmək daha sərf edər, nəinki öz otellərimizdə istirahət etmək. Əvvəl ucuz idi həqiqətən. Əvvəlki illərə nisbətən. İndi hal-hazırda, amma qiymətlər artıqlaması ilə qaldırıldığına görə, yəni gedə bilməyəcəyik. İstəyərdim, düşünmək istəyərdim. Niyə də eləmiyim ailə ilə, uşaqla, hər bir kəsin arzusu ki, yeni ili, bayram günlərini geçsin, qeyd eləsin. Bugünkü kimi qiymətlər olsa, təbii ki, düşünürəm. Amma qiymətlər çox qalxır, xanım. Ona görə də büdcə çatmır. Qiymət artımlarına baxmayaraq, bölgələrdəki 5 ulduzlu otellərdə demək olar ki, boş otaqlar qalmayıb. Otellərin rəsmi səhifələrindəki 2-3 günlük qiymətlər 750-800 manat arası dəyişir. Reallıqda isə fərqlidir. Daha doğrusu, xeyli baha başa gəlir. Salam, hər vaxtınız xeyr. Bu ayın 29-u, 30-u və yaxud da ki, 31-i üçün 2 otaqlı rezerv etmək istəyirəm. Dekabr ayının 30-undan yanvarın 3-nə kimi ancaq 3 gecəlik paketlər bizdə olan. Digər paketlər qalmayıb artıq? Yox. Paketin qiyməti neçədir? 1710 manat. Paketin nələr daxildir? Səhər axşam yeməyi bildi ki, ayın 31-i qalışam yeməyi olacaq, tədbirlər olacaq. Mütəxəssislər isə bildirirlər ki, bayram qabağı qiymət artımı normal haldır. Bunun da tutarlı səbəbləri var. Bugünkü gündən qiymətləri ilə nisbətən bahadır. Əlbəttə ki, bu da yenə də bölgələrdə olan otellərin sıxlığından irəli gəlir. Yəni, quru sərhədlərin bağlı olması, o həmin qonşu ölkələrə gedən turist kütləsinin bugünkü gündə Azərbaycan hüdudlarından kənara gedə bilməməsi, bölgələrə daha çox üstünlük verməsi, bu da bölgələrdə olan otellərin tələbatını artırır. Əlbəttə ki, bu da qiyməti qaçılmaz edir. Belə, əgər yeni illə bağlı, maraqlı, fərqli planlarınız varsa, bunu öncədən, hətta sentyabr ayından belə otellərdə rezerv etməyə çalışın. Yalnız bu halda arzuladığınız yeni il gecəsini istədiyiniz məkanda qarşılaya bilərsiniz.